Bir evvelde bir aydan artık Hova Fikiyan'ın evinde kaldıktan sonra Maralli müharibənin kurtarmasını bildirip Şuşa şəhərinə gedərək orada kalmış əşyalarının gətirilməsini təklif etmişdi. Əvvəlcə etiraz etsə də sonda Maralli ilə razılaşıb onunla Şuşa istiqamətində yola düşmüş və 10 noyabr 2020-ci il tarixində Şuşa şəhərinə çatmamış Azərbaycan hərbçiləri tərəfindən Maralli ilə birlikdə etiraz etsə də sonda Maralli proses iştirakçıları suallarına cavab verən Mikel Eurikciyan sərbəst istifadəsindən fərqli olaraq avtomat silahlı Qocavənd rayonunun ərazisindəki Çətəni adlanan yerin arxa tərəfini atıb, döyüş bölgəsini tərk etdiyini, Ermənistandan Qarabağa 5 maşınla gəldiklərini, hər bir maşında 4 nəfər, onun maşında isə 9 nəfərin olduğunu, onlara əvvəllər tanımadı, erməni qaftalları təşkilatın özrü Xacik Asiyanın rəhbərliyi etdiyini, Qarabağa gedəndə Asiyanı ilk dəfə gördüyünü, hətta Xacik Asiyan özünün Erməni Qartalları adlı Facebook səhifəsinin olduğunu bildirmişdi. Məhkəmə istintaqının sənədlərin tədqiq edilməsi mərhələsində Maralli Najaryanın ifadəsi elan edildikdən bu ifadənin video görüntüsü, həmçinin təqsirləndirilən şəxsin Facebook sosial şəbəkəsində olan açıq səhifəsində paylaşmış fotoşəkilləri və video görüntülərini nümayiş etdikdən sonra Vikend Eylül-Cikciyan, Maralli Najaryanın düzgün ifadə verməməsini, Agob və Hovak Kikyan qardaşlarının onunla məhz Maralli'nin tanış etməsini, onların, yəni Maralli ilə Agob və Hovak Kikyan qardaşlarının bir adam, yəni tərəfdaş olduqlarını, 2020-ci ilin oktyabr ayının 10-da bank hesabına əvvəl 150, sonra isə həmin ayının 25-də 800 ABŞ dolar məbləğində pulun, ABŞ-nin Las Vegas şəhərində yaşayan Maralli'nin dayısı tərəfindən İrəvan şəhərində kirayədə yaşadıqları yerin təmiri üçün göndərildiyini bildirib. Foto şəkillərdə avtomobildə olan 8 nəfər hərbi geyimli şəxslərin arasında öndə oturan şəxsin Liban Respublikasının vətəndaşı kimi tanıdığı Hova Kikiyan, arxada oturan digərlərindən bir qədər yaşlı şəxsin isə Xacik Asiyanın olduğunu qeyd etmişdir. Vikel Evrikciyanın iqtidai istintaq və məhkəmə istintaq zamanı verdiyi ifadələrini nəzər saldıqda, bu ifadələrdə nəyin ki ona verilmiş izahının mahiyyətinə toxunan xüsusiyyətlərlə bağlı, hətta digər halların izahında da ciddiyyətlərin mövcudluğu aşkar sürətlə müşahidə olunur. Belə ki, istintaq zamanı təqsirləndirilən şəxs, qeyri-rəsmi nikah münasibətində olan Maralli Najaryanla Ermənistana istirahət etmək üçün gəlməsini bildirsə də, məhkəmə istintaqında sərbəst ifadəsində Liban Respublikasında hakimiyyətlə xalq arasında vəziyyətin gərginləşməsi səbəbindən İrəvan şəhərində gəldiyini göstərmişdir. Bundan başqa, iqtidai istintaq zamanı bir Mikel Eurikciyan, Agob Kikyanın qardaşı Hova Kikyanın döyüşlərdə iştirak etmək üçün ilkin olaraq ona 2500 ABŞ dolları təklif etdiyini, döyüşlərin gedişatı nəticəsində əlavə maaş da veriləcəyini bildirib, bu təklifə razılığı bildirdiyini, Hovakın tapşırığı əsasında İrəvan şəhərində olan, onun kimi pul müqabilində döyüşməyə getmək istəyən 8 nəfər müxtəlif yaş qruplarına, xarici ölkələrində olan döyüşçüləri öz maşını ilə götürüb Şuşa şəhərinin gəlməsini, Laçın dəhlizini keçərkən orada olan hərbçilərin onların pasportunu aldıqlarını bildirmişdir. Məhkəmə istintaqının ilkin mərhələsində isə təqsirləndirilən şəxs pul müqabilində deyil, Laçın dəhlizini keçərkən orada olan hərbçilərin onun pasportunu almaları səbəbindən məcburən döyüş bölgəsinə göndərildiyini, özündən başqa xarici ölkələrdən olan döyüşçülərin orada olmamasını qeyd etmiş, lakin sənədlərin tətbiq edilməsi mərhələsində döyüş bölgəsində Azərbaycan ordusu ilə təmas xəttində şəkil çəkdirdiyi Hova Kikyanın məhz Liban vətəndaşı olmasını göstərmişdir. Eyni zamanda təqsirləndirilən şəxs 2020-ci il oktyabr ayında onun bank hesabına ümumilikdə 950 ABŞ dolar məbləğində pulun götürülməsini, Maralli'nin ABŞ-nin Las Vegas şəhərində yaşayan dayısı tərəfindən İrəvan şəhərində kirayədə yaşadıqları evin təmiri üçün göndərilməsi ilə əlaqələndirsə də, məhkəmə istintaq zamanı həmin dövrdə qalmağa yerləri olmadığı üçün 2020-ci il oktyabr ayı ərzində Maralli ilə birlikdə Agob Kikyanın evində qaldıqlarını bildirmişdir. Başqası evində müvəqqəti yaşayan şəxsə mövcud olmayan mənzilin təmir üçün pulun götürülməsi isə ən azından mənfiyə uyğun deyil. Ümumiyyətlə, bir kədə Eurikciyanın fərqli ifadələri həm özlüyündə, həm də Maralli Najaryanın ifadəsi ilə əhəmiyyətli ziddiyyət təşkil etsələr, təqsirləndirilən şəxs Ermənistana gəldikdən sonra orada yaranmış iqtisadi və siyasi böhran vəziyyətində daimi iş yeri olmadığından maddi sıxıntı keçirməsi barədə vahid fikir ifadə etmiş. Yəni, Hova Kikyandan ona təklif gəldikdə, ciddi ehtiyacı
yaşayan ciddiyetli, müxtəlif, hətta xırda epizodlarda belə bir-birini təkzib edən ifadələr versə də, bu ifadələr həm ayrılıqda, həm də şahid Maral Nazaryanın ifadəsi və cinayət üçün digər materiallar, yəni baxış protokolları, sənədlər, biri digər qurulun gələn mörtəbəsizliklarla müqayisəli şəkildə təyin edilərkən, müəyyən olunur ki, nəticə itibarilə cəm şəkildə bu ifadələr, eləcə də məhkəmə istiqamətində zaman təddi edilmiş sənədlər bir-biri ilə vəhdət təşkil edib, uyğunlaşaraq, verilmiş iddiama uyğun cinayət hadisəsinin ardıcılığının və vahid mexanizminin tam şəkildə gerçək və məntiqə uyğun təsvirini formalaşdırır, təqsirləndən şəxsin məhkəmə istiqamətində zaman verdiyi iddiama uyğun olmayan ifadələr isə özünü müdafiə xarakteri daşımasına dəlalət edir. Məhkəmə iş üzrə dindirilmiş şəxslərin ifadələri ilə yanaşı, Cinayət Prosesual Məcəlləsinin 124-cü maddəsinin tələblərini uyğun olaraq digər sənədləri də tədqiq edib üçün növ kimi qəbul etmişdir. Belə ki, 02 və 09 dekabr 2020-ci il tarixli baxış protokollarından görünür ki, təqsirləndirilən şəxs Ermənistan Respublikası tərəfindən işğal olunmuş Dağlıq Qarabağ və ətraf rayonlarda keçirilən hərbi əməliyyatlar zamanı müxtəlif növ silahlardan istifadə etməklə Azərbaycan Respublikasının silahlı qüvvələrinə qarşı döyüşlərdə iştirak etmişdir. Həmin döyüşlərdən çəkilmiş foto şəkilləri və video görüntüləri o, özünə məxsus Facebook sosial şəbəkəsində olan açıq səhifədə paylaşmışdır. Yəni, Nazirli Məhkəmə Ekspertiza Mərkəzinin Məhkəmə Portret Ekspertiza rəyindən görünür ki, tədqiqata təklif edilmiş 9 ədəd foto şəkildə və video görüntüdə çıxarılmış foto şəkillərdə və müqayisəli material cismində təqdim edilmiş Vikend Erudiksiyanın eksperimental foto şəkillərində eyni şəxs məqs olunmuş. Məhkəmə fonoskopik ekspertizasının rəyindən görünür ki, tədqiqata təqdim olunmuş foto şəkillərdə montaj əlamətləri müəyyən olunmamışdır. Məhkəmə tibbi ekspertiza patoloji anatom birliyinin publik uyğu şəxsi rəyindən görünür ki, Vikend Erudiksiyanın bədən səthində 2020-ci ilin sentyabr-oktyabr aylarına təsadüf edən hər hansı bir xəsarət və xəsarətin obyektiv əlamətləri aşkar edilir. Məhkəmə psixiatrik ekspertiza mərkəzi publik uyğu şəxsin məhkəmə psixiatrik ekspertizasının rəyindən görünür ki, Vikend Erudiksiyan anlaqlı hesab edilib, cinayət məcəlləsinin 21 və 22-ci maddənin təsir altında düşünür, təsvir edilən cinayət əməllərini törədərkən əməlin faktik xarakterini və ictimai təhlükəliliyi tam dərk edilməməsinə və idarə edilməməsinə səbəb olan hər hansı bir psixik pozuntu keçirməmişdir. Söhbətlər mərhələsində təqsirləndirilən şəxs Vikend Erudiksiyanın müdafiəçisi Leyla Şəmmədova vəsatətlə müraciət edərək hərbi əsirlərlə rəftara dair 1949-cu il 12 avqust tarixli Cenevrə konvensiyasının müddəalarına görə müdafiəsi altında olan təqsirləndirilən şəxsin hərbi əsir statusunda olmasını nəzərə alaraq ona verilən iddiamların əsassız olduğunu və barəsində bəraət hökmünün çıxarılmasını xahiş etmişdir. Məhkəmə qeyd edilən vəsatətlə bağlı aşağıdakı qaydada şərh verməyi zərurə hesab edir. Qeyd edilən konvensiyanın 4-cü maddəsində hansı şəxslərin hərbi əsir sayılması, 5-ci maddəsində isə konvensiyanın tətbiqinin başlanıcı və sonu təsdiq olunmuşdur. 8 iyun 1977-ci ilə qəbul edilmiş konvensiyanın 1 sayılı əlavə protokolunun 47-ci maddəsinə əsasən muzlunun hərbi əsir statusuna hüququ yoxdur. Qeyd edilən maddənin müddəalarına görə muzlu aşağıdakı şəxslər hesab olunur. Silahlı qarşıdurmada mübarizə aparmaq üçün yerində və xaricində cəlb olunmuş. Döyüşlərdə birbaşa iştirak edən şəxsi qazanc əldə etmək istəyi ilə hərbi əməliyyatlarda iştirak etmək üçün motivasiya olunmuş. Münaqişə tərəfindən və onun adından vəd edilmiş və tərəfin silahlı qüvvələrindəki oxşar rütbələr və funksiyalar daşıyan döyüşçülərə ödənilərindən daha çox maddi təzminat verilmiş, vəd edilmiş. Nə münaqişə tərəfinin vətəndaşı, nə münaqişə tərəfinin nəzarətində olan ərazinin daimi sakin olan, münaqişə tərəfinin silahlı qüvvələrinin üzvü olmayan və münaqişə tərəfi olmayan bir dövlət tərəfindən silahlı qüvvələrin üzvü kimi rəsmi vəzifəyə göndərilmiş şəxslər muzluluq sayılır. Göründüyü kimi, münaqişə tərəfi olmayan Livan Respublikasının vətəndaşı, Ermənistanda müvəqqəti yaşayan Erudiksiyan Vikend Abrahamovu, İrəvan şəhərində Ovakikyan tərəfindən şəxsi qazanc əldə etmək istəyilə hərbi əməliyyatlarda iştirak etmək üçün motivasiya olunaraq, Ermənistan silahlı qüvvələrindəki oxşar rütbələr və funksiyalar daşıyan döyüşçülərə ödənilənlərindən daha çox maddi təzminat vəd edilməklə
silahlı qarşı durmada mübarizə aparmaq üçün cəlb olunub döyüşlərdə birbaşa iştirak etmişdir. Belə olan halda məhkəmə kollegiyası hesab edir ki, Leonid Diksiyan Mikel Abramov konvensiyanın bir sayılı ədəbət protokolunun 47-ci maddəsinə əsasən hərbi əsir statusuna malik olmayan hüquqlu hesab edilməlidir. Məhkəmə cinayət təqibi ilə bağlı mühüm əhəmiyyəti malik olan hallara, iş üzrə toplanmış möhtəbər sübutlara və onların məcmusuna tam, obyektiv və hər tərəfli hüquqi qiymət verib. Belə nəticəyə gəlir ki, təqsirləndirilən şəxs Leonid Diksiyan Mikel Abramov qeyriləri ilə qabaqcadan birləşib mütəşəkkil dəstə altında qəsdən Azərbaycan Respublikasının mühafizə olunan dövlət sərhədini nəzarət buraxılış məntəqələrindən kənarda qanunsuz olaraq keçməsi, qabaqcadan əlbir olan bir qrup şəxs altında qanunsuz olaraq odlu silahı döyüş fürsatı, partlayıcı maddələr və qurğular əldə etməsi, saxlaması, daşıması və gəzdirməsi, muzulu, qabaqcadan əlbir olan bir qrup şəxs altında odlu silahdan və silah qismində istifadə olan predmetlərdən istifadə etməklə terrorçuluq əməllərini törətməsi və Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin fəaliyyətində iştirak etməsi cinayət işi üzrə əldə edilmiş şübhə doğurmayan mötəbər faktlarla tam sonunda yetirilmişdir. Əməllərin cinayət olmasını aradan qaldıran hallar, həmçinin təqsirləndirilən şəxsin cinayət məsuliyyətindən azad edilməsi üçün əsaslar yoxdur. Leonid Diksiyan Mikel Abramovun törətdiyi cinayət əməli Cinayət Məcəlləsinin 214.3, 214.2.1, 214.2.3, 228.2.1, 279.1 və 318.2. maddələri tövsif olunmalı və ona qanunla müəyyən qaydada cəza təyin edilməlidir. Cinayət Məcəlləsinin 59-cu maddəsinə əsasən Məhkəmələr tərəfindən cinayət cəzalarının təyin edilməsi təcrübəsi haqqında 25.2003-cü il tarixli 4 saylı qərarında məhkəmələrə tövsiyə olunur ki, hərbi konkret halda təqsirləndirilən şəxslərə təyin edilən cinayət cəzası cinayətin törədilməsi şəraitində təqsirləndirilən şəxsiyyətinə uyğun olmaqla ədalətli oldu. Məhkəmə təqsirləndirilən şəxsə cəza təyin edərkən onun törətdiyi cinayətin xarakterini, ictimai təhlükəlilik dərəcəsini, təqsirkarın şəxsiyyətini, habirə təyin olunan cəzanın islah olunmasına təsirini nəzərə alaraq hesab edir ki, təqsirləndirilən şəxs Leonid Diksiyan Mikel Abramovuna yalnız qanunvericiliklə nəzərdə tutulmuş həddə azadlıqdan məhrum etmə cəzası təyin edilməklə cəzanın məqsədlərinin nail olunması mümkündür. İstintaq materiallarından görülür ki, 10 noyabr 2020-ci il tarixində Azərbaycan Respublikasının Silahlı Qüvvələri tərəfindən saxlanmış Leonid Diksiyan Mikel Abramov 2 dekabr 2020-ci il tarixində şübhəli şəxs qismində tutulmuş və 3 dekabr 2020-ci il tarixdən barəsində Bakı şəhər Səbayi rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. Məhkəmə kollegiyası hesab edir ki, təqsirləndirilən şəxsin həbsə saxlanılmasının başlanğıcı məhz onun azadlığının faktiki məhdudlaşdırılmış vaxtdan, yəni 10 noyabr 2020-ci il tarixində hesablanmalıdır. Məhkəmə kollegiyası təqsirləndirilən şəxsin Leonid Diksiyan Mikel Abramovuna təqsirləndirilən hər bir maddiyə nisbətdə azadlıqdan məhrum etmə cəzası təyin edilməsini cəzasının bir hissəsini həbsxanada, digər hissəsini isə ciddi rejimi cəzaçəkməsinin başlanıcının 10 noyabr 2020-ci tarixdən hesablanmasını və barəsində seçilmiş həbs növündə qəti imkan tədbirinin hökm qanunu qüvvəyə minən əlif dəyişdirilmədən qüvvədə saxlanmasını qanunun əsaslı vəqarətində hesab edir. Eyni zamanda məhkəmə kollegiyası hesab edir ki, hökm qanunu qüvvəsini aldıqdan sonra ekspresiv tədqiqatın keçirilməsi ilə əlaqədə təşkil edən 645 məbləğində pul təqsirləndirilən şəxs Vikin Elvizik canından tutularaq məhkəmə ekspertiza mərkəzinin hesabına köçürülməlidir. Göstərilənlərə əsasən Cinayət Prosesual Məcəlləsinin 344, 345, 346, 347, 348, 349, 351, 352, 353, 356, 358-ci maddələr rəhbərlərə məhkəmə kollegiyası hökm edir. Leonid Diksiyan Mikel Abramov, Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 114.3, 214.2.1, 214.2.3, 228.2.1, 279.1 və 318.2. maddələri nəzərdə tutulmuş cinayət əməllərinin törədilməsində təqsirli bilinsin.
Evlilik Siyan Mikel Abramoğlu'na cinayet məcəlləsinin 114.3. maddəsiyle 10 il müddətinə azadlıqdan məhrum etmə, cinayet məcəlləsinin 214.2.1, 214.2.3. maddəsiyle 18 il müddətinə azadlıqdan məhrum etmə, cinayet məcəlləsinin 228.2.1. maddəsiyle 3 il müddətinə azadlıqdan məhrum etmə, cinayet məcəlləsinin 279.1. maddəsiyle 6 il müddətinə azadlıqdan məhrum etmə, cinayet məcəlləsinin 318.2. maddəsiyle 3 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Azərbaycan Respublikası Cinayet Məcəlləsinin 66.3. maddəsinin tələblərinə əsasən təyin olmuş cəzaları qismən toplamaq yoluyla Eolipçik Çiyan Vikel Abramoğlu'na qəti olaraq 20 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Cəzasının ilk 5 ilini həbsxanada, digər hissəsini ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Cəza çəkməsinin başlanğıcı 10 noyabr 2020-ci il tarixdən hesablansın. Barəsində seçilmiş həbs növündə qəti imkan tədbiri hökm qanunu qüvvəyə nəzərdə dəyişdirilib. Ekspertiz tədqiqatının keçirilməsi ilə əlaqəli təşkil edən 645 manatlıq 5 qəpik məbləğdə bu təqsirləndə şəxsi Evlilik Çiyan Mikel Abramoğlu olaraq məhkəmə ekspertiz mərkəzinin nəzarətinə keçirilsin. Hökmdən elan olunduğu, təqsirləndən şəxsə isə hökmün ana dilində tərcümə edilmiş surəti verildiyi anlam 20 gün müddətində Bakı Hərbi Məhkəməsinin vasitəsilə Bakı Apellyasiya Məhkəməsinə apellyasiya şikayəti və ya apellyasiya protesti verilə bilər. Hökmdən apellyasiya şikayəti və apellyasiya protesti verilməsi üçün müəyyən edilmiş müddət başa çatdırmaqdan sonraki gün hökm qanunun qüvvəyə çatır. Hakimlər Elbəy Allahverdiyev, Aslan Kalbalıyev, Cəmal Ramazan. Hökmün mahiyyəti aydındır. Tərcüməçilər xahiş olunur, sizə hökmün surəti təqdim olunacaq. Təqsirləndən şəxsə tərcümə edin dərhal və ana dilə tərcümə olunmuş hökmün surəti ona təqdim olunduqdan 20 gün sonra apellyasiya şikayəti verilmə hüququnu izah edir. Məhkəmə iclası bağlı olur.